Rasa. Necəsiz? Eşdirsiz bizi? Eşdirən, siz necəsiniz? Çok sağ olun, yaxşı olasınız. Biraz qorxdu ki, alınmayacak şəbəkədə birləşdirmək. Neyse, texnik bir problem oldu, bilmirəm niyə. Təcrübəmizdə yoxdur belə bir şey, ama şükürlər olsun, aradan qaldırıldı. Necə keçirdirsiniz bu günləri? Pandemiya dönəmi, işsizlik, toylar yox, xınalar yox. Hamı kimi pandemiya bize de öz mənfi təsirlərini gösterir. Özde çok. Ama şükürler olsun ki, yani bizim devletten aldığımız məvacibimiz var. Ne bileyim, bu çekilişler filan bizi tam da çökürtmüyüb pandemiya. Ama yani bildiğiniz kimi biz de indi artık kırmızı zolağa çatır pandemiyanın həddi. En kritik məqamlar indi olduğu için serialı da dayandırmak məcburiyyətində qaldıq. Düzdür, dövlət məvacibimizi alırıq, ama o da yani ancaq dolanışığın adamı yetir. Əvvəlki həyat tərzimiz demək olar ki, yox səviyyəsindədir. Artıq çok fərqli pandemiya ilə yaşamağa alışmışıq da, yani bu qədər deyə bilərəm. Hani her şey indi başlayır. Bəli. Aslında Dostlar, Gültaş Hanım, bizce saniye sözünüzü burada kesin, yeniden devam edelim. Dostlar, bizim bugünkü konağımız Gültaş Əlilidir. Gültaş Hanım'ı daha çok hanımlar tanıyır ve sevirler. Ölkəcə tanınmış bir xına aparıcımızdır Gültaş Hanım. Daha etraflı özü məlumat verəcək. Sadece demək istəyirəm ki, bugünkü mövzularımız sırf xınalarla bağlı olacaq, xına mərasimlərlə bağlı olacaq. Təəssüf ki, bugün anonssuz canlı yayım açdıq. Normalde həmişə 24 saat əvvəlcədən anonsumuzu veririk. Sadece bu dəfə də bir test elədik ki, anonssuz baxaq nə effekt əldə edə biləcək. Ama maşallah pis başlamazsınız. Xına ilə bağlı kimi nə sorular varsa, paketlərlə bağlı. siz məni xına aparıcısı kimi təqdim eləməyəsiniz. Çünki mən 15 ildir Akademik Musiqili Teatrın solistiyəm, 7 ildir Azərbaycan Dövlət Televiziyasının solistiyəm, Respublikanın fəxri mədəniyyət işçisiyəm. Düzdür, xına bizim gəlir yerimizdir, gözəldir. Çox sağ olsun məni dəvət edən, sevən, seçən insanlara. Mən elə xınalarda da öz işimi görürəm. Yəni, mən bu sənətdə təsadüfi deyiləm. Mən elə xınalarda da öz aktyorluq qabiliyyətimdən bir parça nümayiş elətdirirəm. Səlis danışığım olsun, nə bilim, işvəli haqqışla deməyim olsun, yaxud da oxuduğum güzəl əsərlər olsun. Bunlar hamısı mənim sənətimin bir parçasıdır. Mən yəni xınada gedib kiminsə videosuna baxıb öyrəndiyim işi görmürəm də. Yəni o mənada demək istəyirəm ki, çox istəyərdim ki, məni aktrisa kimi, nə bilim, təqdim eləyəsiniz. Xına Yok, onu ben parçası deyəndə eləməyəcədim. Onu zaten verəcədim sinifdən. Ona göre dedim ki, daha ətraflısını özü danışacak. Mən öz formatımıza uygun təqdim etmeye çalıştım. Ona göre xınadan keçirdim, aldım ki, suallar bugün xına üzerinden olacak bize. Ama tabii ki, təqdimatı bırakacağım size. Bizim ənənəmiz deyən, her defa qonaqlarımızı bu təqdim edirik. Öz formatımıza uygun ətraflısan, qonağımız özü başlayıb təqdim etmeye. Artık elədiniz bunu. Ve bir neçə sualıma cevap vermiş oldunuz. Mən sizinle sağollaşıram. Artık suallarım da hamısını cevaplandırırız. Gültaş, mənim maraqlı olan tərəflər var. Bugün onları sual olarak vereceğim size. Ve tabii ki, izleyicilerimizin sualları olacak. Çalışacağız ki, o sualları çatdıraq oxuyaq. Dostlar, eğer kiminizin sualını çatdırıb səsləndirə bilməsək, üzürlü saysın veya biraz geç səsləndirsək, yine üzürlü saysın. Ola bilər ki, müsahibimizle maraqlı bir söhbət zamanı sizin hansısa mesajınız gəlir, sadəcə sözünüzü kəsmək istəmərik. Amma əmin olun ki, mütləq şəkildə maksimum dərəcə çalışır ki, sizin SMS-lərinizi oxuyaq. Gültaş, mənə bir sual maraqlıdır. Əlili. Gültaş, Əlili. Bir vaxtlar Azərbaycanın ilk şovmenlərindən biri olan Qorxmaz Əlili. Heç bir qohumluq əlaqəsi falan yoxdur. Xeyr, mənim heç bir qohumluq əlaqəm yoxdur. Həyat yoldaşım Hüseyin Əliyevdir, onun soyadını daşıyıram. Zamanında Qorxmaz Əliyevlə də onun, yəni, belə deyək, şirin qalmaqalı olmuşdu. O, Hüseyin'in familiyasını, soyadını dəyişməyi təklif eləmişdi. Hüseyin əlbəttə ki, qəbul eləməmişdi. Ondan sonra Qorxmaz müəllim Əliyev Canzadə elədi soyadını. Dəfələrlə elə xına məclislərində onun həyat yoldaşı, bacısı məni görəndə öpüb qucaqlı bağrına basdılar ki, sən bizim gəlinimizsən, sən bizim gəlinimizsən.
Urmaz müəllimlə də münasibətlərimiz əladır. Mən Hüseyin Əlili, həyat yoldaşımın soyadını daşıyıram. Urmaz müəllimlə heç bir qohumluq əlaqəsi. Aydındır. Donma baş verdi. Bilmem ben de oldu ya sizde. Eşitirsiniz Bəli, eşitdiniz siz mənim sonuncu dediyim sözü? beni? Tam en sonu eşitmedim dostlar. Xayiş edirəm ürək atmayın. Ürəklər dondururlar bizim canlımızı. Dedim ki, Sonu bir de Əlil tekrar. mənim tanınmağımda çox böyük rol oynadı. Aha. Məni hamı elə Hüseynin həyat yoldaşı kimi daha çox tanıyırdı əvvəllər ki, bu sonuncu serialıma qədər. Təbii ki, teatrın tamaşaçıları nəzərdə tutmuram. Teatra gəlmək lazımdır ki, aktrisanı tanıyasan, onun obrazını sevəsən. Teatra gəlməyən adam əgər bu teatr televiziyada nümayiş olunmursa, necə tanıya bilər aktrisanı? Düzdür, necə onun obrazları haqqında məlumat toplaya bilər? Teatra gəlməmək isə tamaşaçının öz günahıdır. Mən insanları da qınamıram. O qədər işləyirlər, o qədər zaman məhdudiyyəti olur ki, heç bəlkə də onun pulu da önəmli deyil, zamanı çatdıra bilmirlər. Amma mütəmadi olaraq inşallah, inşallah Allah nəsib eləsin o günlərə qayıdaq. Tezliklə tamaşalarımız nümayiş olunsun. Bütün sevənlərimi, bütün izləyicilərimi o böyük səhnədən salamlamağı o qədər böyük sevgi ilə gözləyirəm. Siz təsəvvür edə bilməzsiniz ki, mən necə bu səhnədə yenidən çıxış etməyi, yenidən nə bilim, o həyəcanı, o paklonu, o alqışı necə gözləyirəm, onu bir Allah bilir. Ümumiyyətlə, mənim düşüncəmə görə səhnə eqoist bir xüsusiyyət daşıyır özündə. Səhnə tələb edir ki, məni sev. Əgər bir dəfə səhnəyə çıxdınsa, mütləq şəkildə o səhnəni sevirsən və ondan başqa heç mənə vaxt ayırmaq istəmirsən, həyatda heç bir işə. Türklər demiş, takılıb qalırsan səhnədə. Bəli, teatr səhnəsini nəzərdə tutursa, bəli, söhbət teatrı sevən aktyorlardan Bəli. gedirsə, heç məvacibi düşünmədən o teatrın tozunu, o teatrın əsəbini, stresini, o vaxtsız iş rejimini, gecə saat neçəyəcən biz məşqlər etdiyimiz zamanlar olub. Praqon qabağı, premyera qabağı. Söhbət teatrı sevən aktyorlardan gedirsə, bəli, onlar o səhnədə sevilməyi arzulayırlar. Və əlbəttə ki, ən böyük uğur, ən böyük nailiyyəti əldə etmək onların həyat devizinə çevrilir. Yox, teatrda maaş azdır, yox, çatdırmıram. Səhnəyə belə yola verdi baxmaq. Bizim teatrımız o qədər elə aktorlar gəlib gedib ki, sizin ağlınıza gəlməyən dəqiqə tanınmışlar da var ki, zamanında çox böyük iddia ilə gəlmişdilər ki, o teatr səhnəsində oynayacaqlar. Amma gördülər ki, o deyil maaş. Bunların arzuladığı deyil. O tədbirləri, o ma toyları, o filanları yoxdur. Onlar yəni özləri çıxıb Aydın, ya insanların məqsədi aydındır, artıq burada üzə çıxır. Demək ki, o sevgi deyil, sadəcə getdilər. Bəli, bu sevgi mənfəət var. peşində olan bir. Bəli. Yudaş, bəzi suallarım olacaq sənə ki, artıq onları əvvəlcədən hazırlamışam. Bəzi suallar da var ki, bu mövzumuza uyğun olaraq yaranacaq. Hamımızın sevimlisi, yəni bu sahədə olanların sevimlisi, misal üçün də, Nilini misal çəkə bilərik, Nərgiz xanım. Yer gəlmişəm dostum. Nərgiz xanım. Royal Nərgiz. Bəli. Wedding. Niyə çəkdim? Hər kimizin çox yaxşı tanıdığı bir insandır. Dostlar, yəni o da bu sahədə olan və öz sözünü demiş bir xanımdır Nərgiz xanım. Nərgiz xanımın sizə özəl bir simpatiyası vardır. Mən də o insanı çox sevirəm. Həddindən artıq. Yəni onunla iş birliklərim də çoxdur. Hətta bizim ofisə gələndə belə dəfələrlə oldu. Telefonda açıb Gültacı hamıya göstərdi. Gəlin, baxın, gəlin, baxın, burada nədir? Doğrudan Mən mı? bilirəm. Hə, gerçəkdən olur yani olmuş bir şey hiss edirəm. Hal-hazırda canlıda bizim şirkətin əməkdaşları da var. Onlar da bilirlər ki, söhbət artıq kimdən gedir, siz hansı gül taşınız artıq yadlarına düşdü. Gerçəkdən bax, təəssüf ki, sizdən heç bir tədbirlərdə canlı rastlaşmamışıq. Hatta qonaqlarımın, bugünə qədər olan qonaqlarımızın hər birinə ya dövlət tədbirlərində, ya konsertlərdə, ya el şənliklərində adətən bir yerdə olmuşum. Sizlə təəssüf gəlir ki, qismət olmadı. Amma izləyirəm sizi də. Canlarınızda izləyirəm və yaxud da Instagramda paylaşımlarınızdan izləyirəm. Mən mütləq, çünki ən azından dolayısından bir sahənin adamı var idi.
Nədir məndə sual yaradan? Cultacı hamı sevir. Yəni müşahidə məsələsən deyirəm. Cultacı hamı sevir. Tanıyan insan sevir. Sevilmək Öldü üçün jüri. nə etmək lazımdır? Yanlış. Sevilmək üçün nə etmək lazımdır Gültaş? Sirri nədir onun? Resepti nədir? Məni hamı sevib dediniz, mən belə deməzdim. Çünki bir insanı hamı sevə bilməz. Sevilmək üçün səmimi olmaq lazımdır. Sevmək lazımdır. Aha. Və ən əsası, bir təşəkkür etməyə bacarmaq lazımdır sevilmək üçün. Mən Çok indi iyi. rus dilində deyəcəm. Rus dilli deyil, amma mən Azərbaycan dilində onu ifadə etmək üçün çox fikirləşə bilərəm ki, düzgün ifadə seçmiş olun. Beyin Rus dilinde. Blaqadarn olmaq lazımdır. Minnettar olmak lazım. Bəli, minnətdar olmağı bacarmaq lazımdır. Misal üçün, əgər bugün yoldaşım səhər durub mənə bir səhər qəhvəsi hazırlayırsa, həyat yoldaşından gedir söhbət. Bunu çox sağ ol deməliyəm. O onun borcu deyil. Nə olsun ki, mən çox işləyirəm, yorğun arğın gəlirəm. Nə olsun ki, mən gecə 1-də gəlmişəm, o saat 8-dən evdədir misal üçün. Mən ona deməliyəm ki, borcundur da, işləyirəm eləməlisən. Xeyr, mən ona çox sağ ol deməliyəm. Mən o çox sağ olmanın əvəzindədir, o məni ən önəmlisi çox səmimi olmaq lazımdır. Təkəbbür Allaha məxsusdur. İnsan özünü sevəri düzdür. Amma yəni öncə bir Allahını sevər, özünə rəva bilmədiyini heç kimə rəva bilməz. Mən bu həyat devizindən yaşayan adamam. Bəzən kənardan mən özünü sevən adam kimi görünürəm, amma valla mən hamıdan axırda özümü düşünürəm. Hamıdan. Bu çox vaxt mənim həyatımda çox uğursuzluklara səbəb olur. Mənim hər dəfə qarşıma məqsəd qoyuram, özümə seçirəm ki, yox, mən də daha belə eləyəcəm, boş verəcəm, özümü sevəcəm. Amma yenə də mən bu şeyimdən əl çəkmirəm. Sual verənlər var deyək. Suallar var. Sualları mən sizə çox diqqətlə qulaq asırdım deyə arada bir neçə sualı buraxmış oldum. Üzr diləyirəm dostlar. Sualım var yazıb Ramil. Əlbəttə Ramil, onlar buyur sualını səsləndir dostum. Bax, Bir de nə mən deyəcəm? Nə deyəcəm? Buyur. Buyur. Nərgiz xanıma olan sevgimi deyim. Nərgiz xanım mənim bu işte ilk başladığım xanımdı. Yani tek olarak başladığım xanımdı. Fərdi şekilde. Mən əvvəllər əlbəttə ki xalq artisti Fatma Mahmudovanın yanında öyrənmişəm bu xına. Yani teatr sirdaşımdır. Yataş təəssüf ki, ara sıra donmalar baş verir. Dostlar, bilmirəm. Donan mənim yoxsa Gülfəş xanımdır. Amma donmamız var. İkimizdən birimiz donmuşduq, bilmirəm kim. Mənə Siz. görə siz. Mənə görə də siz. Sizin İzləyici daha tənzəhiniz. yaxşı bilir hansımız donmuşdu. Sibelcan obrazı dinləyicilerim. Aha. Sizin realitinize oxşuyor. Hayır. Bilmirəm. Kənardan de deyirəm çok şifirsiniz. Vallahi yok. Mən de sizin kimi sıradan biriyim falan. Elbette her hanım Oh, təəssüf, təəssüf, təəssüf. Çox maraqlı bir həmsöhbətdir, amma şəbəkə imkan vermir ki, rahat söhbətimizi eləyək. Amma və siz suallarınızı yazın, mən səsləndirərim Gültaç üçün. Alo. Donur. Gültaç Hə, xanım, siz tamam. donursunuz. İzləyicilər yazır, siz donursunuz. İstəmirəm donasınız, çünki sizə suallarım da çoxdur. Həm 2 gündür səbirsizlə gözləyirəm bu görüşü. Çalışın donmayasınız. İnşallah donmaram. Daha kim o?
Bayağı ki mövzuya qayda. Ne oldu? Ramin'le həll edə bildiniz məsələni. Sibircan mı? Gültaş oxşu. Sibircan taşmasınız. Mən dedim Sibircan obrazı xeyir həyatdakı Gültaca oxşamır. Çünki mən özünü heç vaxt övmürəm. Sibircan o obrazda özünü çox övür. Çox saf Sibircan oynayır o. Əri bilirsiniz də başın altında yüz dənə iş çevirir filmdə. Bu deyir ki, ah məni sevir o, belə eləməz, elə eləməz. Həyatda mən elə də saf deyiləm. Saf ama şeyin əri elə bir şey eləsə həmən canı tutaram. Əla, Gültaş bir məsələyə toxundunuz orada minnətdarlıqla bağlı. Yenə qayıdaq bizim formatımıza uyğun xana mövzusuna keçək. Xanada belə bir şeylər müşahidə edirəm. İnsanlar bu dəqiqə, daha doğrusu xana aparıcılar öz aralarında bir davaya start veriblər. Artıq neçə vaxtdır? Bu davanın da başlığı belədir də, o mənim tələbəmdir. Yox, o mənim tələbəmdir deyə bir qırğınlar gedir ortada. Nəticə itibarilə tapmaq olmur kim kimin tələbəsidir, amma siz deyən o minnətdarlıq yoxdur ortada. Tələbəmdir deyib qırğına çıxırlar. Yəni hardan düşdü bu Mən hiç dəb? Ya ayıbdır mı? Xınada ayıbdır mı kiminsə tələbəsi olmuşsa? Şu siz deyirsiniz, mən filan kəsdəm. öyrənmişəm ondan, öyrənmişəm. Ama mən onu özümü onun tələbəsi hesab etmirəm. Ama onu mənə çörək verən, göydə Allah, yerdə onu mənə çörək verən hesab edirəm. O mənə balıq verməyib. O mənə balığı tutmağı öyrədib. Başa düşdünüz bu nə deməkdir? Balığı versə Bəli. yeyəcəm, qutaracaq. Amma balıq tutmaq, mən ömrümün sonuna dək balığı tutaram, balığı da yeyərəm. Bir ömür boyu o insana minnətdar olacağım mən. Bugün də mənə zəng eləsə, desə Gültaç, mən hansısa bir qızğın işin içindəyəm. Hardayam sən? Həmən gözlü mənə yetir. Mən orada nəsə bir şey taparam, nəsə bir edərəm. Həməncə qaçaram Fatma xanım. Yardımına, köməyinə, dadına, istəyinə. Başa düşdünüz necə? Çünki bu insan mənə çörək verib. Mən bugün belə rahat şəraitdə, belə istədiyim evdə əyləşirəmsə, Maşallah. bugün şükürlər olsun kimlərəsə kömək edə bilirəmsə, həm də olsun, həm də olsun. Əlbəttə ki, bunu borcluyam məni məclislərinə dəvət edən gözəl insanlara. Və eyni zamanda çox hörmətli, çox dəyərli teatr rəhbərliyimə ki, mənə həmişə anlayış göstəriblər, mənə şərait yaradıblar. Mən məclisə gedə bilim, tamaşam olan vaxtlar olub. Direktorum bilib ki, mənim vəziyyətim ağırdır, evimin işləri gedir, udu budu, mənə şərait Fatma yaradıb. Hanım'ın kızı da aparıcıdır. Bəli, onlar da aparırlar. Baxın, kimə Şimdi Fatma xanımın yanında, dostlar, gedişatı öyrənmişəm. Mən Fatma xanımın yanında məclisi necə ələ almağı öyrənmişəm. tutar Amma mən şimdi kızı. xanım. Tanıyorum. Bəli, aktrisadır Nigar Qarayeva, Bacanaqlar serialında məhəbbətini oynayan. Ha. Yəni, mən nəyə gətirirəm sözü? Mən əlbəttə ki, öyrənmişəm və əlbəttə mən bir aktrisa kimi mənim öz fantaziyam, mənim öz təxəyyülüm, mənim öz orqanikam. Mən belə pis çıxmasın. Mən indi açıq sözlü insanım deyəcəm. Mən haqqışda deyən, siz əgər məni yaxşı tanıyırsınızsa, siz elə Fark şəxsən, eder izleyelim. Fark eder izleyelim. yəqin ki, mənim köhnədən videolarıma baxmış bilirsiniz ki, mən deyirəm bunu tam cəsarətimlə deyirəm ki, bütün nə qədər söhbət mən yaşıtlarımdan gedir. Belə yaşıdım olmayanları da deyə bilərəm, belə bir çıxmasın. Hamının da keçmiş videolarını tapaq qoyaq, mənimkini də qoyaq. Bax, görək, aç kimi Akışta diyen var idi mı? Mən indi akışta diyenlerin hamısına baxıram, elə bilirəm ki, özüm diqqətlə baxmasam seçə bilmərəm ki, bu mənim yoxsa ondan. Başa düşdün necə? Sonra aksesuar, mən başladım saçma aksesuarlar. Baxın, indi hamıda. Gözəldi, mən sevinirəm. Kimlərəsə nümunə ola bilirəm. Çox gözəldi. Amma ya, mən demək, mən sevmirəm. Deməyin belə şeylər. Bir damcı xınadan hamı evinə çörək aparır da. O mənim tələbəmdir. Mən bu tələbəsiyəm. Flankəs məndən öyrəndi. Behmankəsə mən öyrətdim. Yani Lütfən, belə rahatsızlığım şey. dedi, bu söhbətler var. Əlbəttə var. Mən heç vaxt
tələbə hazırlamıram. Bir dəfə rəfiqəm olub öyrətməyə çalışmışam. Ondan sonra da özümə söz vermişəm. Bitdi. Niyə mənim buna qabiliyyətim yoxdur? Niyə yoxdur? Mən xına aparıcısı olmamışdan da bax, Cövdət Hacıyev adına 3 sayılı musiqi məktəbində vokaldan dərs demişəm. Hal-hazırda tələbəm Bakı Musiqi Akademiyasının məzun olacaq. Bir ilə inşallah. Mən İnşallah. çox güzel pedagoji fəaliyyətim də var. Çox gözəl bacararam da, çünki mənim anam müəllimədir. Mən özüm yaradıcılıq psixologiyası keçmişəm. Mən buna həm sənət baxımından hüququm çatır. Mən Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini qırmızı diplomla bitirmişəm. Həm magistr, həm Maşallah. bakalavr. Mən buna həm sənətim çatır, həm də təcrübəm çatır. Sadəcə mən istəmirəm heç kimi öyrətmək. Mən bir dəfə öyrətməyə çalışmışam, ağzım yanır. Ondan sonra özümə söz vermişəm ki, kiməsə lazım olsa kömək edirəm. Şeirlərimi istəyirlər, səsli yazıram, WhatsApp-da zapisdən göndərirəm. Amma yanımda aparmaq, öyrətmək mən çəkdi başım. Ona görə özümə söz vermişəm ki, heç nə onun xeyri, nə ziyanı mənə lazım deyil. Ümumiyyətlə bu aparıcılığı öyrənirlər yoxsa içdən gələn bir şey olmalı? Yəni öyrənə bilərsən, tamam ki, haqqışdaları öyrənirsən ki, ardıcıllığı öyrənirsən, bu heç. Bir də var ki, sıfırdan bir aparıcı yığıb yaratmaq. Belə olur yoxsa insan aparıcı doğulur, yəni içində var o qabiliyyət, bacarıq. Baxın, aparıcılıq bir sənət, bir peşədir, bir istedaddır. Mənim həyat yoldaşım Hüseyin Əliyidir. Çox gözəl aktyordur, çox plastik, klinik, çox necə deyərlər, peşəkar, ağıllı öz üzərində. Amma o adam deyir ki, mən aparıcılıq həvalə olmaz. Aparıcılıq deyir Gültaç, mənim işim deyil. Quyuya su tökməklə quyu dolmaz. Bəli, təhsil önəmlidir. Almazı da onda cilalayıb brilliant eləməyək. Elə almaz kimi sataq. Düzdür? Almazı cilalayırıq brilliant. Amma mən demirəm, öyrənmək gözəldir. Nə gözəl öyrəndiyini gözəl təqdim etmək. Biri var burdadır hər şey öyrəndilər. Biri də var burdadır. Bildiniz necə? Bəli. Və nə sən mutlu ki, əgər ikisi bir yerdə ola. Sən öyrənmisənsə və işini görürsənsə, onda özünü öyrəndiyinin səviyyəsində təqdim etmə. Qoy sənə elə desinlər. Sən özünü belə göylə aparanda, o zaman o göydən yerə tez düşəcəksən. Biz bunu teatrda öyrənmişik. Mən universitetə 2005-ci ildə qəbul olmuşam. 2005-ci ildən də peşəkar səhnədə şedevr, dev, çoxlarının həyatda görmək arzusu olduğu aktyorlarla rol oynayıram. Afaf Bəşir qızı, İlham Namik Kemal, Fatma Mahmudova, Çingiz Əhmədov, Əzzağa Əzizov, Ələkbər Əliyev. Mən bu insanlarla ata bala, nə bilim, acı, mən bu adamlarla rol oynayıram. Amma heç vaxt mən deməmişəm. Onların yanında mənim boynum qıldan incədir. Şərqi rəng kimi ayağa qalxmışam. Həməncə, yəni böyük ki, başa düşdünüz, necə, nəyi demək istəyirəm ki, yəni, öyrənin, tamam. Misal üçün, mən indi sizə bir sualla ünvanlayım. Siz indi əyləşmişsiniz orada, jurnalist qismində görəndə siz indi müsahibiniz, sual cavab. İndi özünüzü Azərbaycan televiziyasında çalışan hər hansı bir jurnalistlə eyni səviyyədə mi görürsünüz? Mən Azərbaycan televiziyasında uzun illər veriliş aparmışam. Baxın, nəyi nəzərdə tutursunuz? Rafiq Hüseynov. Rafiq Həşimovun tələbəsiyəm. Çox gözəl, şad oldum. Mən bunları bilmirdim. Yəni, dediniz, tamam, okey, anladım. Mən sizi misal olaraq gətirdim. İndi başqa bir misala keçək. Saçın, mən heç vaxt deyə bilmərəm ki, mən Münəvvər Əliyevayam. Akademik Musiqili Teatrın aktrisi... Akademik Dövlət Teatrının aktrisası var. Münəvvər Əliyeva, Qatil Tamaşasında. Xalq artistimiz. Aktrisa filmində Fuad Poladovun arvadını oynayır. Bilmirəm, baxmışsınız yoxsa yox. Mən heç vaxt deyə bilmərəm ki, mən Məleykə Əsədovayam. Mən deyə bilmərəm. Çünki mənim hələ o olmağıma çox var axı, qurban sizə. Təbii. Mən də İlham Namik Kemalın tələbəsi olmuşam. Mən də bu dəqiqə Firəngiz Mütəllimovanın qızını oynayıram. Bütün günü əli başında... Tam razıyam. Mən də hər halda deyə bilmərəm ki, mən Rafiq Həşimovam.
Başa Tabii yani düştünüz tabii mü hiç? kesin. Yani. Başa düştünüz kurban size. Ben bunu demek istiyorum ki. Deyebilmişsiniz ve tekebbür neye lazım? Sen özünü niye öyle təqdim edirsin? Var ya bak. Ben meclise düşürüm el aparıcılar. Mənə imkan vermirlər danışmağa. Ay kardeşim, benim öz dilimin məhsulu olan, misal üçün, her bir insanın öz leksikonunda, öz manevralından deyilən bir sözü mü var, bir tərzi mi var? Başa düşdünüz necə ki, o söz imin o insana məxsusdur da bilirsin. Bəli. Allah, mənə bir məşhur dedim, mənim sözlərimi deyil. Ağzına şehir demirəm, şehri mənim atam yazmıyor. Şehri sen de deyə bilərsən, mən de o da bu da hamımız deyim. Misal üçün, siz mənə deyirsiniz ki, Gültaş çayınız var, misal üçün, deyirsiniz Gültaş çayınız var. Mən isə deyirəm ki, çay da vermədi, içək. Misal üçün, bu mənim sözümdür de. Bu sözü mənim yüzümə deyir, yüzümə deyir. Bu sözü mənimlə bir məclisdədir, bunu deyir. Mən de böyle elim altında bakıyorum ki, görən ne olacak, sonra ne diyecek? Bu eyni sahneni paylaştığımız vakit baş verir. Yok, ben öyle ömür boyu görürüm de sosyalda, kurban size. Sosyal Ya şebekede görürüm. o ümmetle Ben bu adamı mümkündür ki Yutaş ümmetle mümkündür ki ev sahibi ya da ev sahibi eyni vakitte iki farklı aparıcını dəvət edir öz xanasına. elbette Rəng o kadar qatmaq olur məqsəd ki. olur. O kadar Bəs olur orada ki. siz dediğiniz situasiyalar baş verəndə ümumiyyətlə var təcrübədə elə bir şey olub ki həmin məclisdə o Madrinalı situasiyalar. yarısı gelir. Bilirsiniz niye? Çünkü onlar benden öğrenip dediklerinin hamısını deyip kurtarandan sonra ben aktrisayım. Benim o kadar balansım var. Okuduğum kitaplar, oynadığım tamaşalar, hayat tecrübem, müşahide, obyektlerim. Ben onları işe salıram. Təzə fərqli bir söz deyirəm. Onlar için yeni bir material veririm. Tez onlar da tez onu da ezberleyirlər. İnanın Allah'a, and olsun Allah'ımıza, and olsun bu güzel, ne bileyim, gecenin sahibine, təsəvvür edin, dəfələrlə bütün bildiğimiz o tanınmış aktrisaların, aparıcıların əksəriyyəti ilə məclisə düşürəm, məclisə. Mənə ilk dediklər sözüm, birinci mən başlayayım da, mən başlayayım, tamamlaşım, sonra sen başlayarsan. Bilirlər ki, Gülsaç başında şilləni vuracaq, bunlar sönük qalacaq. Deyirəm, tamam, buyur başla. Buyur sen başla deyirəm. Ne deyim? Necə təsir bağışlayır? Xoş təsirdir tam sosiallarda görəndə ki, aha, mənim dəsti xəttimlə gedir. İçeride bir ego baş kaldırır, yoxsa əksinə bu, xoş bir təsir attı ki, aha, nə gözəl, məni demək ki, Bilmədim. incəliyiblər. Adınızı bilmədim sizin. Adınız ne oldu? Elşan. Ay Elşen, üzüldüyse belli görmemek oran. Ben problemi. Elşen, öz ışığına güvenen adam başkasının parıldamağından hiç vaxt korkmaz. Hiç vaxt. Ben paxıl insan değilim. Əksinə, sevinirəm ki, mən nümunəyəm. Vallahi deyirəm. Ama özümü de yaxşı tanıdığım için bilirəm ki, mən elə mənəm. Mən elə mənəm. Bə. Belə bir şeir var. Mən elə mən olacağam. Yəni kimliyini irəlləsəm, mən elə mən olaraq da qalacağam. Geçen bilirəm ki, qurban sənə, yani yine de deyirəm, yine de deyirəm, mən teatra işe girende aslında 3 ay sınav müddəti olur. Mən getdim ve mənə çok büyük bir eser havale olundu. Mən onun hem musiqi tertibatını təhvil verməliydim. Əməkdar artist Nazim Hacıəlibəyov. Hal-hazırda Azərbaycan Televiziyasının Simfonik Orkestrının bədii dirijoru Hı. vəzifəsidir. Həm də onun librettosunu təhvil verməliydim. Marat Akverdiyev Ramiz Mirişli. Ramiz Mirişli mənlə oturub, rəhmətlik xalq artisti, SSR xalq artisti, oturub şöhrət ordenlər. Mən oxumuşam, o mənim üçün ifa edib, mənim səsimə uyğun ariya yazıb tamaşaya. Bayat Sücəddinov xalq artisti oturub, Gülnazın ariyasını mən deyərəm İncəvanda yazıb mən. Yəni mən bunları əlimdə mən belə mən. Afaq Bəşir qızı mənim mahnımın altına kommentariya yazıb. Afaq Bəşir. Bu bilirsiniz mənim üçün nə böyük uğurdu. O qədər həyat, sənət təcrübəsi olan adam mənim ərimməyib bu qədər bir kommentariya yazıb. Mənim yəni deməli mən bunları əgər belə böyütsəm mən hər
ünsiyyətdə olduğum artistlə Nurəddin Mehdixanlı, Nurəddin Mehdixanlı. Bilirsiniz, Nurəddin Mehdixanlının çəkisini filan. Qız mıxnasında mənə şəxsən zəng elədi. Dedi, sən mənim qız mıxnasında olacaqsan. Gülüm. Mən telefonda dondum belə həyəcandan ki, doğrudan odur, görəsən mənə zəng elədi. Biz başqa-başqa teatrlarda işləyirik. Dedim, bəli, bu sizsiz. Dedim ki, bəli, dedim. Onun da Ayturandır. Dedi, Ayturan deyir ki, papa olmalıdır. Dedim, axı, mənim həmin günü çəkmişkinimdir. Dedi, mən Elmətinə zəng vuracağım. Sən orada olacaqsan. Həqiqətən də zəng vurdu. Elmətim də sağ olsun şərait yaratdı, məni tez buraxdı. Mən getdim, o məni qapıda necə qarşıladı, necə qucaqladı məni. Sən gəldin. Bu mənim bundan böyük uğur ola bilərmi mənim üçün? Burada Nurəddin sözünü Mehdixanlı kəsmək mı? məcburiyyətindəyəm. Bizi daimi izləyən dostlar da var, hal-hazırda canlıda. Müraciətim onlara da ki, indi bilirsiniz niyə qısa müddət baxmayaraq ki, yaranıb bizim canlılarımız, Toy Tuturuq layihəsi, niyə maraqlı alınır? Çünki qonaqlarımız sıradan insanlar olur, dostlar. Menecerlerimiz sağ olsun, düzgün hədəfliyirlər müsahiblərimizi, qonaqlarımızı. Ən azından yaxşı məktəb keçmiş, bir nömrəsi güclü olan insanlar. Baxmayaraq ki, layihəmiz toyla bağlı. Bugün hamısı bilavasitə toy sferasında müəyyən bir işlərlə məşğul olan insanlardır. Amma yenə də bu işdə gördükləri işi peşəkarcasına həyata keçirdilər. Bax, məsələ ondadır. Yoldaş, bir sualım var. Əgər bir gün bütün bu bildiklərini toparlayıb bir kitab yazmaq qərarına gəlsən, səncə okucuların kimlər olar? Ne kimler olan? Okucuların kimler olar? Kitabının okucuları kimler olar? Benim kitabımın okucuları ancak benim kimi hayat sever, zahmetkeş. Ben eminim buna. Ne istediğini güzel bilen, məqsədli ve məqsədə çatmak için bütün çətinlikləri səbirlə, inamla, əzmlə dəf etməyə hazır olan xanımlar və əlbəttə ki bu cür xanımları dəstəkləyən həyatda belə qadınların olmağına inanan bəylər. Kitabın adı mənə maraqlı gəldi. Doğrudan da kitab yazsam əslində mən çok keşmekeşli hayat yaşamışam. Baxmayaraq ki, mənim az yaşım var. 33 yaşım olacak gələn ayın biri yeri İnşallah. gəlmişken. Düşdü Mən pandemiya dönəminə də qeyd eləyə bilmirik. ev yok canımı sıkmaz. Mən zaten doğum günü etməyi sevmirəm. 30 yaşından sonra da tüm yaşlarım mənə təsirli gəlir. Mən hayat yoldaşımı elbette ki dəhşətli dərəcədə çok istəyirəm. Oğlanlarım qədər, yəni oğlanlarım elə bilirəm ki o da mənim böyük oğlumdur o dərəcədə yəni. Bəli, mən ailədə bir qızam, qardaşım da var. Amma Bakıya elə bir universitetə qəbul olanda mənim atamanım Gəncədə yaşayır. Hə, mən universitetə qəbul olanda tək yaşayıram. Hüseynlə də 4-cü kursda oxuyurdum biz tanış olanda. Ailə qurandan sonra çox hədsiz dərəcədə çətinliklərimiz oldu. Aramızda yox, yəni şəxsi həyatımızda Yaxınlarda. yəni istəyimiz, sevgimiz filan belə şeylər yox, şükür Allaha. Ümumiyyətcə həyat şərtlərimiz, çox çətinliklərimiz oldu. Amma hər dəfəsində Hüseyni yanında gördüm. Hər dəfəsində. Bu da bir qadın üçün çox böyük uğurdu həyat yoldaşının onun yanında olmağı. Bu gün də yanındadır, hal-hazırda yanındadır. Fiziki olaraq yanındadır, hal-hazırda. İndi bu dəqiqə onu Aha. soruşursunuz. Aha. Otaqda deyil ama çağırsam gəlir. İstəyərik. İstəyərik, çünki canlıda bayaq baxıram, tanıyanlar var. Çünki o da bir yarışmadan çıxmış. Ha? Yarışmada iştirak edir səfələrimizin məşhur yarışmaların birində. Bəli. Ona görə tanıyanlar çoxdur. İstəyərdim ki, izləyicilərimizi bir belə də sevindirək. İki tanınmış sima bir arada olunca məncə daha rəngli olacaq. Vaxtından ayıra bilərsə bizə bir 3 dəqiqə, 5 dəqiqə, lap istəyir axıra qədər yanımızda ola bilər. No problem. Tamam, Valla olar. dostlar, nə boyda Görüşmek üzere. mesaj yazmışsınız. Gültaş, sən çağır Hüseyin, mən o da mesajı oxuyum. Hüseyin. Hüseyin.
Üfey. Bir de ki zahmet olmasa var senin. Canıma gelebilirsen bir neci de gel. Ha, çok seçiyorum hatırlıyorum. Sevim Bey salam. Selam Hoş geldiniz. aleyküm güzel. Nasılsınız? Sağ olun. Yaxşı Siz olun teşekkür ederim. nasılsınız? Çok şükür, çok şükür. Biz Gültaş Hanım'la söhbət edərkən aşağıda izleyiciler sizin hakkınızda başladılar yazmağa. Müzakirə Tamam. mövzusu biz qaldıq kənarda, sizi müzakirə etdilər ki, həmin Hüseyin demi yarışda iştirak edən demi, bəli dedilər. Tamam və başladı mövzu sizin hakkınızda etmək. İstədim ki, izleyicilerimiz sizi də görsünlər. Və əgər vaxtınız varsa, siz də qoşula bilərsiniz canımıza. İki tanımış simanı bir arada görmək, məncə izleyicilerimize de hoşdur. Elə Toyuqla Nöqtə az sayfası için de maraqlı olar. Olar, Vaxtınızı ala olar. bilərsiniz. Bilərik. Mövzumuza vaxt müdaxilə edə bilərsiniz. Mən qoşulan bütün insanları salamlayıram. Hoş gəlmişsiniz deyirəm. Sizə təşəkkürümü bildirirəm ki, bizi sayırsınız, bizi axtarırsınız, tapırsınız. Yəni biz insanları canlı yayımda tamaşaçılarımızla görüşdürürsünüz. Minnətdaram, təşəkkür edirəm. Siz sağ olun. Çok adam hazır idi. Otaqdan gələ gələ fikirləşirdi nə deyəcəm. Tamam. Saçlarına. Şey, indi bayaqdan Gültaş xanım maraqlı bir mövzuya toxunmuşdu. Mövzumuz deməli belə idi ki, ilk sual buradan başladı. Gültaş xanım əgər kitab yazarsa oxucuları kimlər olar? Və mövzu bundan başladı irəliləməyə. Ta apardı mövzu bizə çıxartdı sizin təxminən tələbəlik illərinizə. Ən çətin Süper. anlarda belə birbirinizin yanında olmağına gətirdi, çıxartdı. Mən Hüseyin, xahiş edərdim ki, əgər indi fiziki görmüyorum. yanındadırsa, ha, görsənirsiniz, əla, ikiniz də görsənirsiniz. Ha, ona görə mən bir xahiş etdim ki, Hüseyin bəy yanınızdadırsa, çağırın canlıda o da iştirak eləsin. Gürtaş xanım, olduğun yerdən davam edirsən və Hüseyin bəy də orada müdaxilə edir. İndi bizə çox maraqlıdır. Tələbəlik illər, o çətin dövrlər və bir-birinizi dəstəkləriniz. Senin cavan görünməyinə baxmayın. Qoca kişidir. Məndən böyük de o. O məndən Ama... qabaq qalmışdı. O 21 ildir musiqili teatr, akademik musiqili teatrda işləyir. Mən 15 ildir. 38 yaşlı qoca kişidir o. Bəli, Demek mən 3 ildən sonra əslində mənim de hakkında diyecekler ki, koca kişisin. mən ona yaxşı baxmışam. Mən. Maraqlı geldi ben. Necə oldu tanış oldunuz? Biz tanış olmuşuq teatrda. Bizim bir ortak dostumuz var. Mən ondan qardaş kimiyim və biz bir qrupda oxumuşuq. Yəni ifaçı kimi. Və o mənə dedi ki, bəs mənim bir yaxın qohumum var, əzizim var. O sizin teatrı işə düzəlir aktrisa olaraq. Və siz gözdən qulaqda oldu, yəni o xanımdan. Mən də gözdə qulaqda oldum. Yaxşı Sözünəsə. göz qulaqda ol, Yaxşı, yaxşı yaxşı. göz Hələ qulaqda də ol, göz deməli. qulaqdasın. Hələ də. Bəli, bax belə içində tanış olduq pərdə arxasında. Hüseyin Bey, çətin deyil iki sənətçinin bir arada olmağı. Yəni, sualım sırf sizədir, Gültaca yox. Değil, pandemiyeye Ay kadar. Allah, mən sualı Hüseyin Bey'e verdim. Çetin değil. Yok, aslında birisiz necədir? Çetin değil. Eğer insan dərk edirsə, anlayırsa, mesela tutalım, mənim yanımda Gültaç xan məndən yaşça böyük olsaydı, sənət fəaliyyəti məndən çox olsaydı, təbii ki, mən mesela onu hər hansı bir tamaşanın belə deyək də, məşqində mi və yaxud da müzakirədə mən onun birinci, yəni onun fikrini ilk olaraq tam böyük kimi qarşılayardım ki, sən məndən sənətdə qabaqsan, sən məndən böyüksən. Yəni Gültaç xan elə şeylərə, yəni bilir, elə şeyləri anlayır və təbii ki, biz nəyisə müzakirə eləyəndə fikirləşir ki, mən ondan daha sənətdə qabaqda olduğumdan və ondan bəlkə çox bildiyimdən, yəni mənim fikirlərimə hörmətlə yanaşır. Beləncə çətinlikləri yoxdur. Əslində asanlıqları çox. Niyə görə? Çünki məsələn tamaşalar var ki, biz orada tərəf müqabilik. Biz həmin məşqimizi edirik. Teatrda olur bizim məşqlərimiz və eyni zamanda biz gəlirik evə və həmin məşqləri evdə eləyirik. Təbii ki, bizdə daha yaxşı olar. Amma mənim bir qanunum da var ki, evdən bayıra çıxdınsa, tamaşaya getdinsə, işə getdinsə, işdəki əhvalatı, işdəki əhval-ruhiyyəni yəni evə gətirmək olmaz. Qapıdan içəri girdinsə, sən artıq evdəki xanımsan, sən mənim həyat yoldaşımsan və uşaqlarımın anasısan. İş qaldı, iş. Hansının ötəsindən daha yaxşı gəlir? Sənətçi olmağın yoxsa evdar xanım olmaq? Yəni Mənim qeybət üçün hər sayılmır, ikisindən. yanında da eşidir. Yox. Hər ikisindən. Çünki bir xanım olaraq evdar
xanım olaraq, yəni əli çox dadlıdır. Çox dadlıdır və aktrisa kimi də yəni görürsüz, eşidirsiz, baxırsınız. Yəni deməyə ehtiyac yoxdur. Bəyənirsiniz məni, Hüseyin müəllim aktrisa kimi. Belə də. Bizim bir xına aparıcısı qonağımız olmuşdu. Çox gözəl tanıyırsınız, rəfiqənizdir. Biz artıq kimdən deyirəm, həm də qonşusuz. Sual vermişdim ona ki, dəstək lazımdır mı? Xına aparıcısı, daha doğrusu xına. Sırf bugün dostlar, belə deyim də, ümumiyyətlə, əsas mövzumuz xınadır. Niyə? Çünki saytımız toyxına.az saytı olduğu üçün. Bizim əsas qonaqlarımız düzdür. Hamısı öz sayəsində başqa bir sahələrdə peşəkarlar, aktrisa kimi, müğənni kimi. Vəsait, məsəl üçün, rejissor kimi çox istedadlı insanlar var. Amma dolayısıyla hamısı toy sferasına bağlı adamlardır. Biz də mövzunu adətən qoyuruq toy üzərinə ki, bizim izləyicilərimiz onları öz xeyir işlərinə, özəl günlərinə dəvət edəndə daha yaxşı tanımış olsunlar ki, mən kimi çağırıram. Oldu mu? Yəni, ona görə bugün mövzularımız əsas bu sayda gələcək. Gültaş Hanım, sual sizədir. Evdə bir xına aparıcısına dəstək önəmlidir, yoxsa fark etməz, mən zaten işimi görürəm deyib işə başvurursunuz? Xeyr, mən ən böyük dəstəkçim həyat yoldaşımdır. Əvvəllər son 2 ilə qədər, 2 il, 2 il, 2 il yarıma qədər mən bütün işləri özüm görürdüm. Amma artıq 2 ildir ki, 2 il yarımdır ki, bütün mənim menecerlik fəaliyyətimi Hüseyin həyata keçirir. Bütün işləri o danışır, xınaları o təşkil edir, müştərilərlə o görüşür, behləri o alır, müştərilərin bütün nazına, kaprizinə, arzu və istəklərinə Hüseyin cavab verir. Nəticə etibarilə də Gültaç xanımı xınaya aparır, kapıdan içəri daxil edir, axırda da gəlir, pulları alır, hamının haqqını, əmək haqqını ödəyir. Mənimkini amma ödəmir. Deyim, bilərsiniz, şikayət edir. İşte, aydındır. Bak, burada aydındır. Xahiş edirəm, toy yiyələri ödənişi iki hissədən iki hissəyə ayrım verin. Biri prodüserə çatan, bir də sırf xanımın özünə çatan. O nəzər alsınlar. Mənim üçün çox çətin olardı. Niyə? Çünki çətin olardı. Çünki mən elə bir işçi tutsaydım ki, mənim bu işlərlə məşğul olsun, ən az ona 1000 manat aylıq maaş verməli idi. Yəni, bu işlərdən ən az. Biz də düşündük ki, niyə biz başqasına və bir də bu dövrdə etibarlı adam qalmadığı üçün, kimsəyə etibar edə bilmədiyi üçün, heç kimin ipini sınodun yığmaq olmur, əlimizin içində duz da töküb gəlsə heç bir xeyri yoxdur. Fikirləşdik ki, bütün işləri elə mən devr etdim Hüseynə. Səhifəyə də qoydum onun nömrəsini. Əvvəl mən Hüseynə öz iş nömrəmiz var idi. Başqa onunla yazışırdım. Sonra o nömrəni ləğv elədik, qoyduq Hüseynin nömrəsini. Və bir də bütün işləri Hüseynə devr etdim ki, həm həyat yoldaşım niyə sıxıntı çəksin ki, yoldaşım bütün işlərin öhdəsindən tək görür, tək gedir ora-bura. Baxmayız da, evdən natarazlıq olur ki, hə, qadın getdi, işlədi, gətirdi. Bəli. Həm niyə sunsun ki, bu konuda? Həm də qoy, ürəyi tam rahat olsun ki, bütün işləri özü görür, xınaya da məni özü aparır, vaxtı olanda gəlir, götürür, olmayanda, tamaşası olmayanda mən taksi sifariş edirəm, taksinə gəlirəm, hələ maşını sürmürəm. Yer gəlmişkən bunu da deyim, ay tamaşaçılar, biləsiniz, maşını vermir mənə sürmək. Adam bayağı şikayətçi. Hüseyin'i sizə şikayət edirəm. Maşını vermir mənə sürməyə. Bax, sizə gecikmiş bir xına tutdum hal-hazırda canlı yayında. Dostlar, gecikmiş də olsa tutdum. Gültəkin Qarabağlı yazıb ki, kaş o vaxt tanışlığımız olardı, xınamı aparardı. Gecikmiş də olsa tutdum. Bizim tanışlığımız var idi. Sən prof deməyə demədin də xınamı. Mən səni tanıyanda sən subay qızı. Sən onda hələ subay idin mən səni. Sual yazılar. Gültaç xanın toyxına.az saytında var mı? Təəssüf ki, hal-hazırda yoxdur dostlar, amma söz verirəm, sabahdan ya birisi gündən Gültaç xanım haqqında bütün məlumatları toplayıb, paketləri, qiymətləri falanları hamısını sayta daxil eləyəcəyik və birbaşa özlərindən əlaqəyə çıxa biləcəksiniz. Dostlar, sayt nəyə xidmət edir, onu mən sizə deyim. 3w.toyxına.az saytı. Toy edən insanların birbaşa əlindən tutan dostlarıdır. 2020-ci ilin projesidir, burada hər şey var. Prokat paltardan tutmuş, toy qabağı makiyaj eləyəcəksən, kosmetolog lazımdır, dietolog lazımdır, ondan tutmuş. Toydan sonra bal ayına gedəcəksən, cehiz alacaqsan, mebel alacaqsan. Yəni, toyla bağlı hər şey burada.
Üç şey sala bilməmişik şey sayda. Biri yengədir. Bunu sala bilmədik. Biri kəbin üçün molladır. Bunu da sala bilmədik. Bir də hüquqşünaslardır ki, onlar düşünür ki, gələcəkdə hüquqşünaslar da saytımıza dəvət edir ki, ailədə olan hər hansısa bir mübahisəni ya məsələni hüquqşünaslara müraciət edə bilsinlər. Xana sektorumuz var saytda. Ona görə soruşurlar ki, Gültaş xanım var mı? Təəssüf ki, yoxdur, amma bu canlıdan sonra əgər gec olmazsa, bugün olacaqsa əgər, yəqin sabah biz Gültaş xanımla bir də əlaqə saxlayıb bütün məlumatları götürüb sayta yerləşdirəcəyik və Gültaş xanım saytda bütün məlumatlar olur, paketlərin qiymətlərindən tutmuş, dekor falan, paketlərin nələr daxildir, hamısı. Yəni bir növ müştəri sizlə danışmadan səhifənizə girincə artıq sizlə danışmış sayılır. Bilmem fikrimi izah eləyə bildim. Orada sizin Instagramınız da yerləşdirilirsin, əlaqə nömrələriniz də. Birbaşa müştərini sizə çıxardım. Üstünlük nədir? Mən Gültaş xanımın adını bilməsəm, Instagramda necə yazılır, tapa bilməyəcəm. Altda xətt var, nöqtə var, bunu tapa bilməyəcəm. Saytda isə belə deyil, sadəcə daxil olaram xına bölməsində bütün aparıcılar orada. Gültaş da oradadır, Ayşan da oradadır, ofis də, ofis də. Hamısı sıralama orada. Gir seçimi elə, başa xına aparsın, özünü alın. Hüseyin bəy, təşkilatçılıq edirsiniz. Yəni tək aparıcı yollamaq yox. Ümumiyyətlə təşkilatçılıq edirsiniz. Dekorlar da sizdən olsun, xanım musiqiçilər də sizdən olsun, foto, video hamısı bunlar təşkil edirsiniz. Bəli, bizdə yəni hər bir şey, yəni xınaya aid nə varsa, xına evimiz vardır. Xına evdir. Yəni dekordan tutmuş, fotodur, videodur, rəqqasələrdir, dəstələr, yəni hər bir şey. Yəni xınaya aid nə istəyirlərsə hər bir şey təşkil olunur. Bakı sonuna kadar yoksa ümumiyyətlə bütün ölkəyə? Rayonları da, ölkəyə də, ölkə hüdudlarından kənara da gəlir. Yəni hüdudlarından qırağa da çıxa bilirik. Təbii ki. Bir də mən bir şey də qeyd edeyim. Bəlkə səhifəniz üçün yararlı ola bilər. Siz bildiyiniz kimi mən ancaq xanım məclisində, qadın toylarında iştirak edirəm. Amma biz Hüseynlə, axı, Böyük Hüseyn həm yarışma finalçısı olub, biz musiqi teatrın aktorları olduğumuz üçün bizim peşəkar vokal dərsimiz, təhsilimiz var. Hər ikimiz xalq artisti Azər Zeynalovun tələbəsi olmuşuq. Hüseyin məndən 5 il var, mən də ondan 5 il sonra universitet dönəmində. Eyni zamanda bizim gözəl duetlərimiz də var. Biz qadınlı kişili məclislərə duet şəklində gedirik. Öz proqramımızı yarım saatlıq, bir saatlıq ifa edirik. Eyni zamanda aparıcı qismində də gedə bilirik. Mən Gültaş xanımın bir istedadını göstərmək istəyirəm bizim izləyicilərimizə. Dəfələrlə şahid olmuşam. Maraqlı şeir dipək qabiliyə. Bəlkə mahnı oxuyaq Hüseyindən. Şeir deyim. Babşı al olur. Mahnı oxuyaq. Axşam-axşam olsa bu ağlamalı şeirlər deyib ağlayırıq. Olsun. Yaxşı oxuyaq. Oxuyaq. Sesat tamışqan. Yox, yaxşı oxuyaq. Mən yaxşı təklif edirəm. Sən nə edirsin? Bizə görə hava xoş. Mən izləyicilərlə bir yerdə sizə baxıram. Nə istəyirsiniz? Yaxşı Yağış yağır bu şəhərə. Gör nə gözəl bir gecədir. Bir sən bir mən bu şəhərdə. Bir də yağışlı gecədir. Yağış yağır bu ki gönül sevgimize heyretidir. Bəlkə yağan yağış deyil, sevgimizin həsrətidir. Bugün göylə nəğmə deyil, ürəyində söz varmış bu məhəbbət nəğməsini. Görən hardan bilir yağış, yağış yağır bu ki gün, sevgimizə heyrət idir. Bəlkə yağan yağış deyil, sevgimizin həsrətidir. Bəlkə göylər bu yerlərə sevgisindən söhbət açır. Yağış yağır bu şəhərin, gözlərindən yuxu qaçır. Bu şəhərdə, bu yağışda, bu gecədə bizimkidir. Bu gecədə
Bize bakan o seherde bizimkidir. O O seherde bizimkidir. Aferin. Can, var olasız dostlar, var olasız. Ham adından alkışlıyorum, bütün izleyiciler adından alkışlıyorum sizi. Teşekkür, gerçekten bir renk kattınız. Allah sizden razı olsun. Yani bilseydim böyle bir şey olacak, ben de geçerdim piyano arkasına, ben de orada müşahit ederdim sizi. Süper bir şey yaptınız. Ne güzel, bir de yapmak oysa. İnşallah bir de böyle bir şey test ediyoruz. Olar. Çok, çok meraklı oldu. Yani. Ben çok hoşuma geldi. Güzel. Esil benim ne? Yazık Tekin, boğuşlarım var olun. Can, Gülüçka, sen köşmeye bir gözleri. Bu güzel sözler yazan tamaşaçıları hamısını bildirebilirim. Çok sağ olun. Yüreğiniz var olsun. Ha, maşallah. Doğrudan izleyiciler bizi bunu teç bırakmadılar. 28, 32 bu gece de değişir, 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 değişir. Bayağı bir izleyici geldi gitti. Bizim maksadımız, meta projemizin adı var. Toy Tutur. Toy Tutur. Bu iki mənalı bir adı. Məqsəd nədir? Instagram'da canlı açırıq və bu YouTube kanalımızda da yayınlanır. Allah koysa yaxın gələcəkdə bunu biz efir projesi olaraq planlaşdırırıq. Sadəcə bugün belə deyim, sizlerle hem benim şahsi tanışlığım, hem bir izleyici kütləsinə projenin təqdim edirik ve yakın gelecekte onu daha büyük bir formatta efirə çıxartmağı Allah kese planlaştırırıq. Efirə çıxanda da tabii ki siz bizim yanımızda olacaksınız. Okey? İnşallah mütləq. Yusuf. Mən bilseydim mən de anons ederdim. Aslında benim de canlılarım çok güzel. Birisi sayfam balaca değil çok şükür. Canlılarım çok rengarenk olur, çok izleyicim olur. Mən sadece anons etmemiştim. Yani bilseydim anons ederdim. Ebi yok. Bu da çok hoştu. O minlerle ağzı göyçek, o məqsədsiz, qərarsız canlıya qoşulan insanlardansa 30, Bəli. 27, 20 nəfər olsun, amma bu qəlbən sevən insanlar olsun. O Bəli. yazan əllərinizdən öpürəm. O gözəl ürəyiniz həmişə göyünsün. Siz bizə sevgi verin. Allah da sizi sevgisiyle mükafatlandırsın. Amin. Nəzəriyle mükafatlandırsın. Həqiqətən də bəzən düşünürəm necə o mənfi rəylər yazan o bizə şükürlər olsun ki şəxsi səhifəmə mənim artıq 4 ilə yaxın olacaq ki mən Instagram işlədirəm. Çox cüzi az miqdarda. Demək olar ki, heçə də saymaq olar insan yazıb. Amma bəzən YouTube videolarının altında filan görürəm. Mən bilirəm əslində onlar hamısı ismarıcılı. Onlar hamısı Bəli. yazılan yazılandır. Sadəcə mənim onu yazan insanlara da çox yazığım gəlir ki, öz yəni mənim günahlarımı yuyub özlərinə günah qazanlar. Onların elə yazmağı mənə savab əksinə. Yəni onların o yazdığı o iyrənc, o cansıxıcı rəylər. Baxıram o insanlara yazsın bir həyatda uğur kazanmayan adamlardı ki küfür. Sovet döneminde Küskünlük. böyle bir çizgi filmi var idi. Bilmem belki hatırlayarsınız. Bir çayın sağında ve solunda iki farklı insan var. Biri yaratıcı, biri dağıtıcı. Yarada bilinmeyen yaradandan her şeyini vurup dağıtırdı. Yadınızda da hatta silah belə fikirləşirdi ki, necə edin ki, onun yaradığını dağıtır. Aslında bir reallıqda dostlar, həqiqətən siz həsəd aparlası insanlarsınız. Bak, her ikinizə deyirəm. Çok sağ olun. Var olun. Gerçekten adam var ki strese düşünce stresten yumruğu divarlayır. Divarı yumrukluyor daha doğrusu. Adam da var ki strese düşünce sizin gibi her hansısa bir daha mədəni yolla, ya şiirlə, ya mahnıyla, ya fərqli bir ortamla bir araya gələrək bu stresi atırlar. Ha, ona göre siz həsəd aparlası insanlarsınız, sözün əsl mənasında. Ve Tamam. size bol bol maşallahlar olsun. Bayaqdan Teşekkür. təriflər yaptırırlar. Unuturam mərdəvə demək ki, dostlar, başlayalım. Sonunda bir maşallah deyiniz. Ha. Teşekkür ederim. Teşekkür ederim. Minnettarım bir de Bir şey size. soruşum. Sual her kimize aittir. Sual her kimize aittir. Adeten bunu bütün qonaqlarıma veririm. Hansı açar sözler var ki, tədbir öncəsi o açar sözleri sizə deyəndə, ya o tərz yanaşanda, ya o cümlələri işlədəndə bütün əhval-ruhiyyənizi korkunlar və sizi gıcıq edir. Açar Deyin, sözler. hansı bir sözler var ki, misal üçün, mən xoşlanmıram da, bunu mənə deyəndə mən sənaşım. Misal üçün, bak Gültəkin Qarabağlı yazmışdı ki, mənə deyəndə ki, aşağı yeri var, mən gıcıq oluram da, o sözü mənə kimsə deyəndə əsəbləşir. Ama Alternatifleri de olabilir. Her ikiniz ayrı ayrı cevaplandırırız. Yani. Mesela koy hamuda bizi ki bu insana bu sözü demeyin. Ya kardeşim, bıçık getirin. değil mi Hüseyin? Sen ne bir
Söyünü en çok hıcıqlandıran mən deyərəm. Qoy mən deyim Vallahi şey. Mən deyim. Gəlib kulağına tez-tez mahnı dəyişdirmək. Onu en çok hıcıqlandıran şey toyda. programını pozmaq. Kim? Ha, Bir programı dəqiqədən bir pozmaq. gəlirlər ki, misal üçün biz oxuyuruq. Mən əslində bir sir açım sizə. Şeyin olduqca necə deyim ki, düzgün ifadə olsun. Olduqca organik aktör olduğu kimi ifaçılığında da çox səliqəli ifaçıdır. O heç vaxt ara mahnıları öyrənməz, heç vaxt ara mahnıları oxumağa cəhd eləməz. Mən ona deyirəm ki, şey, mən öyrənməsəm ara mahnısı, gələn dəfə deyirlər ki, Gültəkin repertuarı yoxdur, çağırma onu. Misal üçün, Gültəkini çağır. Misal üçün deyirəm, ha, Gültəkin belə ifaçıdır. Davatlı musiqi ki, mən onu dinləməkdən zövq alıram. Misal üçün. Gültekin'le Şeyin beraber dediğim olduğumuz gibi. tedbirlerin sahne ettirmiş. Sahne gerçekten Ha, sevmiş. yok. Mən deyim, qoy 5 nəfər çalırsın. Ayda bir dənə toyum olsun. Ama eyb yok. Qoy mənim istəyən səviyyəli musiqi eşitmək istəyən. Deyirəm ki, mən öyrənəcəm. Özüm biləsin. Deyir, eyb yok. Bir evde bir dənə səviyyəsiz mahnı öyrənən bəs. Sən öyrən bəs. Mən öyrənəcəm. Ama belə. Yani benim belə ifaçıdır. O da toyda baş verir misal üçün Bayatı Şiraz, Gözəl Malcar, gəl üstünde oxuyanda. Gəl buna deyirlər ki, biz Acı oynamalı oynadılar. mahnı. Bir de oynamalı mahnı oxuyun da. Bu da elə belə yeri qulağına. Eşitmişəm geçen dəfə. Bayaqdan oxuduqlarım ağlamalıydı. Görəm deyir. Bilirsiniz, mən ümumiyyətlə 2000, 2004-2005-ci ildən mən başlamışam turlara gedirdim. Yəni ifaçı kimi. Yəni o vaxtdan sonra mən yarışmaya qatıldım və 2006-cı ildən ki mən finala qədər gəldim demək olar ki. Yəni ondan sonra sırf yəni məni öz adıma görə çağırırlar. Yəni mənim öz repertuarıma görə çağırırlar və mən həmin şeyi saxlamışam. Çünki əgər mən o toya gəlirəmsə, mənim öz oxuyacağım var, mənim öz mahnılarım var. Yəni başqa mahnıları oxumaq üçün başqa müğənni var. Yəni o əslində yəni orada oturub belə deyək də. Yəni mən özüm istəmirəm. Öyrənə bilmirəm. Yəni o ara mahnılarını mən öyrənə bilmirəm. Çünki o mənim bədənimə, mənim qanıma, mənim canıma yatacaq bir musiqi deyil. Çünki mən belə deyək də, Azər müəllimdən, Yaşar Səfərovdan, yəni gözümü açmışam. 16 yaşında mən teatra gəlmişəm. Mobil Əhmədovdu, Xanlar Muradovdu, Xanım Qafarovası, Elçini, Hacı Bağırovdu, Afaq Bəşir qızı ilə, yəni bugünə qədər mən səhnə bölüşürəm. Yəni adlarını sonra Lütfiyə Səfərovadır, Ofeliya Aslandı, Yaşar Nuri'dir. Yəni mən belə insanlarla səhnəyə çıxıb Arif Quliyev. Arif Quliyevdir. Yəni mən belə insanları görmüşəm və mən səhər sünnələri toya gələndə mənə deyəndə ki, məsəl üçün ay Göydondakı qız deyirəm qardaş, o mahnı mənlikdir. Mən ümumiyyətlə elə mahnılar oxumuram və elə mahnılara yaxında getmirəm. Çünki Mən ama öyrənirəm. Yalan nə deyim? özündən asılı deyil. Lazımdır. Bir xəbərdarlıq edeyim dostlar, həm sizə həm izləyicilərimizi. Çox maraqlı, həddindən artıq çox maraqlı söhbət gedir. Ola bilər ki, bir saatımız tamam olar. Bilirsiniz ki, Instagram'ın belə qoyduğu bir şərt var da, bir saatin tamamında dayandırır. Ama istəmirəm bitsin, çünki hələ verilməmiş suallarım var və bayağı da maraqlı gedir. Əgər siz də razısınızsa, canımız dayanarsa, yenidən davam elətdirib, iki hissəyle də bunu buraxa bilərik. Necə məsləhət görürsünüz? Olar, Altyazı olar. Okay. O zaman belə bir şey deyim. Sualım Gültekin olacaq. Evet, hatırlam. Gültekin orada yazır. Bütün fikrim qaldı Gültekin'de. Nəsə mənə yazıb. Değil mi? İçin anasını da teşekkür ederim. Bütün qanayma inşallah. Anasını. Aha. Tabii ki de işimiz burada. Ay Gültekin. Biz de istedik ki pandemiya döneminde gece saatlerimiz maraqlı keçsin. Maraqlı insanlardan tanış olaq. Bu həm izleyicilerimize həm de bizə maraqlı olur. 28 saniyemiz qaldı dostlar. Canımız bitir. İkinci hissede yeniden görüşürüz.